Salam dəyərli izləyicilər, hər birinizi salamlayıram. Yeni bir video ilə yenidən qarşınızdayam. Bu dəfəki videomda da sərt karantină rejimi və birdefəlik ödənmə barəsində danışacağam. Video keçməzdən öncə bu videonu bəyənin və kanala abunə olun ki, bu cür videolardan daha tez xəbəriniz olsun. Eyni zamanda xatırlatma edeyim ki, bu gün biz kanala 3 və ya 4 yeni video atma planlaşdırırıq. Axşama qədər 3 və ya 4 video atacağıq. Nəyə görə? Çünki bizə yeni məlumatlar daxil olur. Biz də srir ki, həm məlumatları Aralıqlarla, yəni müxtəlif videolarda sizə çatdıraq. Düzdür, bu məlumatların bəziləri təsdiq olunmub, ancaq yedə həm məlumatları sizə çatdırmağa uyğun görürük. Bəli, əziz izləcilər, videomuzu keçək. İlk öncə bildirim ki, operativ gərəkçətdən məlumat var. Düzdür, həmin məlumatı operativ gərəkçəzdə təsdiqləmir, ancaq bir neçə gün ərzində bəzi mənbələrdən məlumat gəlir bizə. Bir neçə gün ərzində sərt karantin rejimində keçiləcəyi gözlənilir və iş yerlərinin distant formada aparılacağına dair məlumatlar var. İş yerləri artıq işləməyəcək. Sərt karantinə bağlı və distant formada işlənə davam edəcəklər. Və eyni zamanda rayonlara gediş-gəlişdə bəzi rayonlarda postlar quraşdırılıb artıq və belə məlumatlar da gəlir bizə. Və bu da deməkdir ki, növbəti günlərdə sərt karantin rejimi tətbiq olunacaq. Operativ gəlişatda bir neçə gün ərzində brifinq keçiriləcəyi ilə bağlı məlumat vermişdi, ancaq hələ ki brifinqin tarixi açıqlanmayıb. Çox ki məcəllə bir neçə gün ərzində Onlar brifingin keçiriləcəklər. Brifingin keçirilmə məqsədi isə təbii ki, sərt karantin rejiminin bərpa olunmasıdır. Sərt karantin rejimi 1 aylıq olacaq məlumatlara görə və bu 1 ayda təbii ki, iş yerləri bağlanacaq. İş yerləri distant formada olacaq. Yəni insanlar ev işə getmədən evdən işlərini kompüter vasitəsilə idarə etməli olacaqlar. Eyni zamanda bəzi məktəblərdə hələ ki tədris davam edir və onlar da artıq distant formada təhsilə keçəcəklər. Yəni ümumiyyətlə Təhsil keçənəcək kimi distant formada davam edəcək. Yəni belə məlumatlar var. Bir nəsə gün ərzində sərt qarantin rejiminin bərpa olunacağı gözlənilir. Hafiyativ gərgəzdan da bu məlumatı təsdiqləmələrini gözləyirik. Əziz izləyicilər, son olaraq 190 manat haqqında danışım. O bildirim ki, sərt qarantin rejiminin 1 ay olması gözlənilir, ancaq təbii ki, 1 ay olmasa belə 20 gün də olsa bir dəfəlik ödənmə 190 manatlar veriləcək, çünki Əiş yerlərdə artıq distant formaya keçsə və bir çox iş yerləri bağlansa və işçi sayı azalsa, təbii ki, bir dəfəlik ödənmələr veriləcək. Hələlik isə bir ay olmasa gözlənir sərt qarantin rejiminin və bir dəfəlik ödəniş 190 manatların sonuncu dəfə aprel və may ayları üçün verilməsi gözlənilir. Yəni bundan sonra yəni, aprel və may ayları üçün 196 manat bir dəfəlik ödənmələr verilsə, ondan sonrakı aylar üçün artıq verilməyəcək, çünki önümüzdə yay a ayı gəlir, yəni yay ayları gəlir və yoluxma sayının yay aylarında aşağı düşməsi gözlənilir. Buna görə də yay aylarında bir dəfəlik ödənmələr verilməyəcək. Ancaq aprel və may ayları üçün bir dəfəlik ödəniş 96 manatların verilməsi gözlənilir və bir neçə gün ərzində yəqin ki, sərt qanunət rejiminə gediləcək və bir dəfəlik ödənmələrlə bağlı rəsmi qərar da veriləcək. Hər ilisə məlumatlarımız bu qədərdir. Növbəti saatlarda yeni videolar gələcək. Bu videonu bəyənin və paylaşın, zəhmət olmasa. Növbəti videolarımızdan daha tez xəbəriniz olsun. Eyni zamanda kanala bulanın ki, biz video tətə zaman sizə dərhal bildiriş gəlsin. Hələlik növbəti videomuzda görüşmək. Müdirlə üzr istəyirəm. Üz üz üz